Bərdə rayonunun Mirzəxan kəndindən keçən Qarabağ su kanalında çoxlu sayda kəsilmiş atın daxili orqanları və heyvanın digər bədən üzvləri aşkar olunub. Yerli sakinlər artıq neçənci dəfədir ki, belə bir vəziyyətin şahidi olurlar. Əvvəllər orada olurdu belə şeylər. Yəni bir 2 ay bundan öncə də, 3 ay öncə də az-az məsələsin rast gəlinirdi. Amma belə kütləvi hala rast gəlməyib. Belə də valla bu təmiz belə bir yavaşçılıqdır, antisanitariyadır. Buradan uşaqlar gəlir, orta məktəbdə oxuyurlar, buradan gəlib keçirlər. İnsanlar buradan hərəkət edir. Bunu bu şəkildə, bu qaydada eləməyin nə mənası var? Naməlum şəxs və şəxslər tərəfindən mütəmadi olaraq kəsilmiş atların daxili orqan və sümüklərə doldurulmuş kisələr kanalın kənarına atılır ki, bu da kanalın suyundan istifadə edən əhalinin və heyvanların müxtəlif xəstəliklərə yoluxma ehtimalını artırır. Güman edilir ki, bu hissələr hansısa kalbasa məhsullarının hazırlanma sexində kəsilən heyvanlara aiddir. Bunlar hamısı at salatıdır. Yəni at salatı başqa heyvanlarda fərqlidir. Onların belə qarnı olmur. Birbaşa bağırsaqları olur. Ona görə də bunlar tanınır. Aralıdan baxan kim bilinir. Qabrıqalar da ətlərini götürüblər. Qalanlar hamısını götürüblər bura. Pis günlərdir. Bunu buradan uşaqlar böyüklər. Hamısı antisanitariyadır. Bərdə rayon Baytarlıq İdarəsindən isə bildiriblər ki, vəziyyətdən xəbərsizdirlər. İdarə tərəfindən əraziyə baxış keçirildikdən sonra əlavə məlumat veriləcək. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.